Son günlər Samur gömrük postunda Rusiya istiqamətində hərəkət edən yük nəqliyyat vasitələrinin sıxlığı müşahidə olunur. Buna səbəb tranzit və mövsümlə əlaqədar Azərbaycandan Rusiyaya yük daşıyan nəqliyyat vasitələrinin sayının artmasıdır. Əsasən meyvə-tərəvəz daşıyan yük maşınlarının sürücüləri bildirir ki, artıq bir həftədir ki, postu keçə bilmirlər. Növbədə qaldıqları hər gün isə onların ziyanını işləyir. Avtomobillərdə soyucular işləsə də məhsullar xarab olur. Elə bir Rusa gedirik. 700 kodu burada yük keçə bilmirik. Reflər işləyir, yolun qırağı veriyor, əziyyət çəkirik. Bu belə də mal çürüyür. Bunun burada 50 cür yükü var, İran yükü var, tranziti var. Çətinlikdir. Valla mən İrandan gəlmişdim. Burada bir hafta gərək növbədə durayım. Maşın çox yəni. Bula xaladinlik işləyir hamısı. Yüklər xarab olur. Əgər problem olsa motorda problem olsa yüklər xarab olur. Məsələ ilə bağlı Samur Gömrük postundan isə bildirilib ki, hazırda post gücləndirilmiş iş rejimində fəaliyyət göstərir və gün ərzində ixrac xətti üzrə 300-ə qədər yük nəqliyyat vasitəsinin keçidi təmin edilir. Yaranan çətinlik isə Rusiyanın gömrük keçid məntəqəsi ilə bağlıdır. Belə ki, qonşu ölkənin keçid məntəqəsinin texniki imkanlarının məhdud olması növbələrin yaranmasına səbəb olur. Rusiya tərəfində yerləşən gömrük keçid məntəqəsinin imkanları hələlik bu rəqəmi artırmağa imkan vermir. Mövsümü xarakter daşıyan kənd təsərrüfatı məhsullarının ölkə ərazisində ixrac edilməsi, eyni zamanda tranzit yükü nəqliyyat vasitələrinin sayının artması səbəbindən bu kimi sıxlıqlar müşahidə edilməkdədir. Sıxlığın yaranmasının digər bir səbəbi qarşı tərəfdəki gömrük orqanlarının texniki imkanları məhdud olmasıdır. Qarşı tərəfin gömrük orqanı hansı sayda nəqliyyat vasitəsinin buraxılışını təmin edərsə, biz də həmin sayda nəqliyyat vasitəsinin buraxılışını təmin etmək qadiriyik. Hazırda problemin həlli istiqamətində lazımi addımlar atılır. Qarşı tərəfin gömrük orqanları ilə mütəmadi danışıqlar aparılır.